Salam dəyərli dostlar, mən Cəmil Əliyev kanalımda hər birinizi xoş gördük və bugünkü dərsimizdə biz adverbs of frequency, yəni tezlik bildirən zaman zərflərini öyrənəcəyik. Əgər hazırsanızsa başlayaq. Dəyərli dostlar, bu tip zaman zərflərindən hərəkətlərin hansı tezlikdə yerinə yetirildiyini göstərmək üçün istifadə edirik və 3 əsas meyarımız var. Always, həmişə, yəni 100%, sometimes, bəzən 50%, never, heç vaxt 0%. Yəni icra olunan hərəkətin hansı tezlikdə olduğunu biz bu tipli göstəricilərlə müəyyən edirik və bugünkü dərsimizdə həm bu ifadələri və həm də bu ifadələrin arasında tezliyinə görə yerləşən həmin ifadələri də öyrənəcəyik. Və ilk ifadəmizdən başlayaq. Always. Always həmişə deməkdir. İndi isə ona bənzər olan sözləri də öyrənək. All the time. All the time. Hər vaxt, hər zaman, həmişə. Most of the time. Most of the time, çox vaxtı. Anytime, anytime, istənilən vaxt. Whenever, whenever, nə vaxt olur olsun, istənilən vaxt. Every time, hər vaxt, hər zaman, nə zaman ki. Forever, forever, həmişəlik, əbədi, həmişə. İndi isə nümunələrə fikir verək. I always drink a cup of coffee in the morning. Mən həmişə səhərlər bir fincan kafe içirəm. He listens to music all the time. O həmişə musiqi dinləyir. Every time I talk to him, I learn something new. Mən nə vaxt onunla danışıram, yeni bir şey öyrənirəm. You can come and see me anytime. Sən istənilən vaxt gəlib məni görə bilərsən. You can ask for help whenever you need. Nə vaxt ehtiyacın olarsa, kömək istəyə bilərsən. I will love you forever. Mən həmişə səni sevəcəm. Most of the time, I go to bed before midnight. Çox vaxtı mən gecə yarısından öncə gedirəm yatmağa. İkinci qrupa gəldik, dəyərli dostlar. Usually, usually, adətən. Normally, normally, normalda. Generally, generally, ümumiyyətlə. In general, in general. Adətən, ümumiyyətlə, ikisi də demək olar ki, eyni mənanı ifadə edir. Frequently, frequently, tez-tez, mütəmadi. Regularly, regularly, müntəzəm olaraq. Often, often, tez-tez, çox vaxtı. Bəzi bölgələrdə bu sözü often şəklində də tələffüz edirlər. Amma ən yaygın olan tələffüz forması often şəklində olur. Very often ya da quite often, olduqca tez-tez deməkdir. Nümunələrə fikir verək. I usually go to work by bus. Mən işə adətən avtobusla gedirəm. He normally gets up at 7 o'clock. O normalda saat 7-də yuxudan durur. The baby generally wakes up twice during the night. Gecə müddətində uşaq adətən 2 dəfə oyanır. They frequently travel. Onlar mütəmadi səyahət edirlər. He regularly reads a newspaper in the morning. O səhərləri müntəzəm olaraq qəzet oxuyur. I don't go out very often. Və yaxud I don't go out quite often. Mən elə də tez-tez gəzintiyə çıxmıram. Üçüncü qrupa gəldik. Sometimes. Sometimes. Bəzən. Bir də ona bənzər və ya sinonim olan sözlərə də baxaq. From time to time. From time to time. Ara bir, hərdən, zaman zaman. At times. At times. Bəzən, hərdən bir. Now and then. Now and then. Arada bərədə, bəzən. Once in a while. Once in a while. Arada bir, hərdən bir. Once in a blue moon. Once in a blue moon. Ayda ildə bir dəfə, ara bir. Nümunələrə fikir verək. Sometimes he helps me with housework. O bəzən mənə ev işlərində kömək edir. We go out together from time to time. Zaman zaman birlikdə biz gəzməyə çıxırıq. He is very rude at times. O bəzən çox kobud olur. We meet in a restaurant once in a while. Arada bir, hərdən bir biz restoranda görüşürük. We see each other now and then. Bəzən bunu every now and then şəklində də işlədə bilərik. Biz bir-birimizi
arada bir, hərdən bir görürük. Və dördüncü qrupa gəldik. Rarely, rarely, az, arada. Seldom, seldom, nadir hallarda, ara sıra, az. Occasionally, occasionally, hərdən bir, ara sıra. Not quite often, not quite often. Bunu eyni zamanda not very often, not very often şəklində deyə bilərik. O qədər də tez-tez yox, elə də tez-tez yox deməkdir. Hardly ever, hardly ever. Demək olar ki, heç yox. Never, never, heç vaxt, əsla. Nümunələrə fikir verək. He occasionally smokes. O çox az hallarda siqaret çəkir. He rarely does exercises in the morning. O səhərlər nadir hallarda idman eləyir. She seldom eats at home. O çox az hallarda evdə yemək yeyir. We hardly ever see each other. Biz demək olar ki, bir-birimizi görmürük. I never smoke. Mən heç vaxt siqaret çəkmirəm. He is a vegetarian. O vegetariandır. He never eats meat. O heç vaxt ət yemir. İndi isə onların işlənmə yerinə fikir verək. Bu tip zaman zərfləri əsasən mübtəda ilə əsas feilin arasında və ya köməkçi feildən sonra işlənir. For example, I usually get up early in the morning. Mən adətən səhər erkən yuxudan dururam. I have always loved learning languages. Mən həmişə dil öyrənməyi sevmişəm. He is sometimes late for work. O bəzən işə gecikir. Gördüyünüz kimi bu cümlədə mübtəda ilə əsas feilin arasında, burada isə have və is köməkçi feillərindən sonra işlənib. Bu qrup zaman zərflərindən always, seldom, rarely, hardly ever, never cümlənin əvvəlində və ya sonunda gəlməzlər. Yəni, always I meet my friends at the weekend və ya he goes to bed late never. Bu tipli cümlələrimiz yanlışdır, dəyərli dostlar, çünki bu ifadələr cümlənin əvvəlində və ya sonunda gəlməz. I always meet my friends at the weekend. Mən həmişə dostlarımla həftə sonu görüşürəm və ya he never goes to bed late. O heç vaxt yatmağa gec getmir. Bu cümlələrimiz doğrudur, dəyərli dostlar, çünki mübtəda ilə xəbərin arasında gəlib hər ikisi. Sometimes, usually, normally, often, frequently, occasionally. Bu tipli zaman göstəriciləri, dəyərli dostlar, cümlənin əvvəlində, ortasında və sonunda da gələ bilər. For example, sometimes we play volleyball in the park. Bəzən biz parkda voleybol oynayırıq. He usually gets up at 7 o'clock. O adətən saat 7-də yuxudan durur. I don't see them very often. Mən onları elə də tez-tez görmürəm. Bu nümunələrdə gördüyünüz kimi həm cümlənin əvvəlində, həm ortasında, həm də sonunda gəlib. Used to və have to kimi ifadələrdən əvvəl gəlir bu tipli zaman göstəriciləri. For example, you always have to be ready for the lessons. Siz həmişə dərsə hazır olmalısınız. We sometimes used to go for a walk in the seaside. Biz bəzən dəniz kənarında gəzintiyə gedərdik. Digər tezlik bildirən zaman göstəricilərinə də fikir verək. Every minute, hər dəqiqə. Every hour, hər saat. Every day, daily, hər gün, gündəlik. Every week, weekly, hər həftə, həftəlik. Every weekend, hər həftə sonu. Every morning, hər səhər. Morning sözünün yerinə evening, afternoon və night da işlədə bilərsiniz. Every 2 weeks, hər 2 həftədən bir. Every evening, hər axşam. Every Monday, hər bazar ertəsi. Monday sözünün yerinə də həftənin digər günlərini də işlədə bilərsiniz. Every month və ya monthly, hər ay, aylıq. Every summer, hər yay. İlin istənilən fəslini də buraya yaza bilərsiniz summer sözünün yerinə. Every year, hər il. Every other day, 2 gündən bir. For example, we play football every weekend. Biz hər həftə sonu futbol oynayırıq. She visits her parents every month. O hər ay valideynlərinə baş çəkir. Burada gördüyünüz kimi cümlənin sonunda işlənib bu zaman zərfləri. Bunlar cümlənin əvvəlində də işlənə bilər. Every morning I drink a cup of coffee. Hər səhər mən bir fincan qəhvə içirəm. Every summer we go to the village.
Hər yay biz kəndə gedirik. Amma cümlənin ortasında gəlməz dəyərli dostlar bu tipli ifadələrimiz. Digər tezlik bildirən zaman zərflərinə də fikir verək. Once, a day, a week, a month, a year. Bunu işləmə şəkli belə olur. Once, twice və yaxud da 3-4 times. Sonra isə artikellı bir zaman göstəricisi. Bu day, week, month, year ola bilər. Yəni, gündə, həftədə, ayda, ildə bir dəfə. Twice a day, a week, a month, a year. Gündə, həftədə, ayda, ildə 2 dəfə. Və ya 3 times a day, a week, a month, a year. Yəni, gündə, həftədə, ayda, ildə 3 dəfə. Nümunələrə fikir verək. I see him once a month. Mən ayda bir dəfə onu görürəm. They meet twice a week. Onlar həftədə 2 dəfə görüşürlər. I visit my grandparents 4 times a year. İldə 4 dəfə mən böyük valideynlərimə baş çəkirəm. Tezlik bildirən zaman zərflərinə how often, yəni nə qədər tez-tez və ya how many times, neçə dəfə suallarından sual verə bilərik. How often do you go for a walk? Nə qədər tez-tez gəzintiyə gedirsən? I go for a walk every evening. Mən gəzintiyə hər axşam gedirəm. Və ya how often do you meet your friends? Dostlarınla nə qədər tez-tez görüşürsən? I hardly ever meet my friends. Mən demək olar ki, dostlarımla görüşmürəm və ya not very often. Elə də tez-tez yox. Və how many times a month do you go to the cinema? Yəni ayda neçə dəfə sinemaya gedirsən? I go to the cinema once or twice a month. Ayda 1 və ya 2 dəfə sinemaya gedirəm. Burada a month sözünün yerinə a day, a week və ya a year sözünü də işlədə bilərsiniz dəyərli dostlar. Bax belə dəyərli dostlar, videomuzun sonuna gəldik. Ümid edirəm videomuz sizin üçün faydalı oldu. Videonu bəyənməyi və kanalıma abunə olmağı unutmayın. Bir sonraki videolarda görüşmək ümidi ilə sağ olun, salamat qalın. Have a nice day.